En vacib sual elə budur. Eğer bu mitingə razılıq verilməsə, miting keçiriləcəkmi? Bəli, miting keçiriləcək. Azərbaycan Konstitusiyasının 49-cu maddəsinə uyğun olaraq biz Bakı Şəhər İcra Hakimiyyətini artıq xəbərdar etmişik. Biz Bakı şəhərində 3 meydan göstərmişik. Bu meydanlardan birini təklif etmişik. Ya Gənclikdə Tofiq Bəhramov adına stadionun qarşısı, ya Nərmanov parkının qarşısındakı meydanı, ya da 28 may metrosunun qarşısındakı meydanı təklif etmişik. Bu meydanlardan kənarda ağla batan, amma uzaq olmayan meydanlara gedə biləcəyimizi, danışıqlara hazır olduğumuzu bildirmişik. Amma nə miting komitəsi ilə danışan olmayıb indiyə qədər, qanunla mitingə razılıq verib-verməmək üçün də hal-hazırda son günlərdir. Mən istəyirəm ki, Azərbaycan vətəndaşları bilsinlər ki, həm Milli Şurada, həm Azərbaycan Xalq Cəbhəsi Partiyasında ciddi müzakirələr gedib və artıq qərar bundan ibarətdir ki, biz Konstitusiyanın bizə verdiyi hüquqdan istifadə edəcəyik. Bu mitingə ya razılaşacaqlar, konkret olaraq ağla batan bir meydanda, Bakının mərkəzindən uzaq olmayan, bizim təklif elədiyimiz, yaxud da bizimlə razılaşdırılacaq bir meydanda keçirilməsinə razılaşacaqlar. Razılıq olmayacağı təqdirdə hər kəs indindən bilsin ki, biz mitingi 19 oktyabr saat 3-də 28 may metrosunun qarşısındakı meydanda keçirəcəyik. Artıq bu barədə qərarımız var. Bizim bu addımımız qətiyyən qeyri-qanuni deyil. Konstitusiya bizə bu hüququ verib. Əslində, Konstitusiyanı bu hökumətin məmurları pozurlar. Konstitusiya bizə deyir ki, biz mitingi sərbəst şəkildə başqaları ilə təşkilatlanaraq icra hakimiyyətini xəbərdar etməklə keçirdə bilərik. Biz nəinki icra hakimiyyətini, bütün Azərbaycan hökumətini və bütün Azərbaycan xalqını xəbərdar etmiş olduq artıq. Biz konstitusiyon vəzifəmizi yerinə yetirmişik. Biz 19 oktyabrda artıq yetər deyib meydanlara çıxacaq. Hökumətin hələ də 1-2 gün imkanı var ki, ciddi şəkildə düşünsün və razılıqla mitingin keçirilməsi imkanından istifadə eləsin. Yox, əgər bu imkan olmayacaqsa, biz artıq 9 ay səbr etdik. Bizim 8-ci müraciətimizdir mitinglə bağlı 19 yanvardan sonra. Bunun bir sonu olmalıdır. Biz nə vaxta qədər konstitusion haqlarımızın pozulması ilə barışmalıyıq? Biz nə vaxta qədər konstitusiyaya zidd olaraq hansısa məmurlarının kefinin istəyinə görə razı deyilik deyib bu boyda millətin haqlarının qulaq ardına vurulması ilə barışmalıyıq. Ona görə də biz millətimizdən ciddi mesaj almışıq. Neçə müddətdir? Biz hər dəfə bu söhbətləri eləyəndə şərh bölümündə minlərlə insan miting tələb eləyirlər. Tələb eləyirlər ki, biz nəhayət sözdən işə keçək. Tələb eləyirlər ki, biz xalqa qəti söz deyək. Tələb edirlər ki, nəhayət Konstitusiya istinad edib meydanlara çıxaq və mən buradan bəyan edirəm ki, gün o gündür. 19 oktyabr mitingi təxirə salınmayacaq. Ya bu mitingə razılıq verəcəklər, ya da biz bu mitingi Konstitusiya istinad edərək keçirəcəyik.